İlhamə xanım, siz nə üçün gəlmisiniz? Bizi qızlarımı çöllərə salıb. Qızların çöllərə salıb. Niyə? Nəvəm 15 yaşında ərə verib qızımı. Nəvəniz 15 yaşında ərə verib? Öz baldızının qızına, oğluna verib. Bu harada verir onu ərə? Sabir kənddə, Şəmkirdə, Sabir kənddə. Şəmkirdə, Sabir kənddə? Biz də bir söz deyəndə bizi döyürlər, bizi söyüb söylərlər çöllərə. Biz də kirədə qalıq aşağı Afilədə, Əyəpluda. Qızın, nədir o qızın adı, o qızını ərə verənin? Gülnarə. Yusubova Gülnarə. Dəqiq faktım var, qız ərə verir. Bilirsən, kənddə dedilər ki, martın 11-i. Martın 11-i, 12-si toydu. Nə danışırsan? Hə, öz baldızının qızına verib deyin. Oğluna verərək, baldızının qızına verə bilməz. Hə, verib də oğluna 9-cu sinifdə oxuyur. Dəqiq 15 yaşı var, bəlkə yalan deyil. 9-cu sinifdə, o yox 15 yaşı. 9-cu sinifdə oxuyur, Allahım. O başa düşmür, biz deyəndə deyir ki, sən bizi döyür. Mən o qədər döyüblər ki, onun üstündə ki, sən bizimlə qarışma bizim üçün. Bu 15 yaşında qızı ərə verir. Sabir kənddə, bir sigirdən, elə bir biz oğluna veriblər. İndi qız, 15 yaşlı qız Sabir kənddə o bibinin evindədir, ər evində deyək də belə. Məktəb şikayət eləyib mi? Eləmişdi. Başqa bir dənə adama vermişdilər bu qızı, Zeyndə. Ondan sonra həmin ondan götürdülər qızı. Götürdülər, bibisi oğluna verdilər ki, heç kim də başa düşməsin. Bugün kətdə hamı deyir ki, martın 11-i, 12-si toydu. Məktəb sonra dayandı, ta şikayət eləmədi. Bəlkə qızı zorla mı verir, yoxsa... Bilmirəm, qoşqadan... Qız oxumaq istəyir bəlkə... Bilmirəm, məktəbdə mi yayındırıb? Məni də qoymurlar oraya getməyə, mənə deyirlər ki, polisə tıraz, mənə polisə verirlər. Öz mülkündən qız atanı qovubdur. Bəli. Allah sən sağ olun.